Mən Bayramov Əli Aslanoğlu, Kəlbəcər vətəndaşıyam, Qaşqınam. Mən oğlum Kəlbəcər rayonunda Sabezində məsləhətçi işləyirdi. Sonra onların müdürü rəhmətə gedəndən sonra mənim oğlumu çağırdılar, Aqil Məmmədov tapşırdı, çağırtdırdı ki, siz yaxşı işçi olmuşsunuz, işləyimə görə belə elə səni Sabezə müdür qoyuram. Bunun nəhayət belə məndən pul, çağırdı, məndən də pul istədi, 150 min manat pul istədi. Mən də dedim ki, mənim o qədər məndə pul hardadır ki. Ondan sonra nəsə 100 min düzəltdim, verdim. O 100 mini düzəldib verəndən sonra bir də məni çağırdı. Dedi ki, bax, bununla olmaz, mən yuxarıda şefə də verməliyəm, bu əmələ gələn şey deyil bununla. 150 min də verməlisən. Təsərrüfatım vardı, ağır təsərrüfatım vardı. Götdüm, 50 min də düzəltdim, buna verdim. Ondan sonra oğlumu qoymadı, Elşən Əlzadəni getdim, müdür qoydu. Sonra mən getdim, dedim ki, mən yaxşı, məni aldatdın, mənim oğlumu müdür qoymayan, bir belə pulumu almışsan, pulumu qayıtlar. Burada ayrı nə söhbət var ki? Qayıtdı, sən nə danışdın, səni asaram, kəsərəm, belə hədə qorxu gəldi bana. Mən də bu, çıxdım, gəldim onun yanına. Sonra başladı, prokurorlar getdi. Prokurorlar hədə qorxu gəldi. Oğlunu tutacağıq, həbs eləyəcəyik. Mən də besavad adamam da, pul istəməm, mən də besavad adamam. Dedim, uşağım nə iş görür, 9 il işləyir, heç bir cinayətçi yoxdur. Bu, təmiz işçidir. Qorxdu məni, 2 dəfiyədə, 3 dəfiyədə prokuror məndən 90 min manatımı aldı. Cavid Qurbanov, Kəlbəcərin prezidentidir, Azərbaycan dövlətinin prezidentidir. Xahiş edirəm, mənim şikayətlərim İlham Əliyevə çatsın. Olmasa mən ağ bayraq götürüb ailə üzvlərimi doğulduğum Kəlbəcər torpağına keçirəcəm. Keçirəcəm xarici dövlətə, mən şikayətimə xarici dövlətlər baxsın. Baylardan pul götürmüşük, dostun, tanışın, qovumların adına. Götürüb vermişik bu məmurlara. 600 qoynum olub, 30 inəyim olub, 30 keçim olub, 3 atım olub, Mercedes maşınım olub, qazel maşınım olub, 2 mərtəbə evim olub, ət böyük maqazinim olub, hər avadanlığı olub da, hamısını satmışım. İndi mənim şikayətim Azərbaycanda baxılır. Bu nə haqsızlıqdır, bu nə dövlətdir ki, mənim şikayətim İlham Əliyevə 2 ildir çatmıyor. Mən Bakının küçələrində aşısız qalmışam, parklarda yatıram. Sizin icra hakimiyyətindən bağlı şikayət daxil olub bizə. Bir gün çəkilibdir korrupsiyanın qarşısında. Vətəndaş Bayramov Əli Aslanoğlu, Bayramov Qalib Əlioğlu. Bu Bayramov Qalib, Bayramov Əli Aslanoğlu onun atasıdır. Aha. Vəziyyət nə yerdədir? Deməli, bu adamlar iddia edirlər ki, 150 min manat Aqil müəllimə pul verilibdir. Aqil müəllim də bunu güya vəzifəyə gətirəcəkmiş. O da ki, gətirməyib vəzifəyə, başqa bir adamı gətirib. Sonra bu geri pullarını istəyəndə Aqil müəllim müraciət edib ora Cavid Qurbanovun əlindən. Müraciət ediblər, bu adamı tutublar 178-ci maddə ilə. Bunların Bankezada borcu olub, o pulu yığıb Aqil müəllimə verməkdən ötürü bunlar bankdan pul alıblar. Teymur müəllim, məndə olan məlumata görə o iş korrupsiyada araşdırılır. Hı-hı. Və biz nə bir icra orqanı olaraq və yaxud nə olaraq, indi düz siz kanaldan siz suallarınızı verə bilirsiniz, biz onların işinə qarışa bilmərik məndə olan. Mənim fikrimcə. Bəli, bəli. Korrupsiya araşdırır, mən bilmirəm o kimsə tutulub. Yəni, neyibdir, yəqin ki, indi haradasa nəyəsə səslanıb tutublar da belə. İndi siz bizdən belə deyək də istəyiniz, xahişiniz, biz, nədən ibarətdir? Bizim nə istəyimiz nədir, deyim də, bu 150 min söhbəti var orada. 150 min Aqil müəllimə bu adam pul verib. Aqil Məmmədov, Kəlbəcər icra başçısına pul verib ki, oğlunu vəzifəyə qoysun. Buna münasibətinizi bildirmək istəyirik. Valla, mən sənədlərlə şöbəsinin işçisiyəm. Bu barədə məlumatım yoxdur. Deməli, ancaq mən bizdə olan məlumatın nə barədə bizdə olan məlumat? Çünki onların ərizələr də yazırlar, onlar müraciət edirlər. O müraciətlərin hamısı göndərilib Korrupsiyaya qarşı mübarizə baş idarəsinə ki, ora araşdırın. Hər halda, deməli, icra başçısı şəxsi qərəzi eləyə bilər sizin dediyinizdə görə və onların dediyinə görə. Ancaq Korrupsiyaya qarşı mübarizə idarəsi cənab prezidentin sərəncamı və fərmanı ilə yaranmış idarədir, etibarı sınaqlı insanlar işləyir. Onlar da işi araşdırır. İndi yəqin araşdırıblar, yəqin ki, cinayət olub ki, tutublar və yaxud heç bəlkə də ora tutmayıbdır, deyə bilmərəm.
İlkin informasiya kimi, yəni qarşı tərəfin informasiyası kimi bunu şeydir, onların videosunun arxasından verə bilərikmi ki, siz dediniz ki, bəs onların sənədləşdirmişik, biz görünürmüşük araşdırmaq üçün korrupsiya edərik. Onun təxmini belə olan, mən də rəsmi demirəm, doğru mu, siz zəng vurursunuz, mən bilirəm ki, o işi korrupsiya araşdırır. Xahiş edirəm ki, məsələn, mən icra hakimiyyətinin rəsmisi kimi sizinlə ona görə nömrəni götürdüm ki, rəsmi sizə cavab versinlər də, sizin nömrəyə rəsmi cavab versinlər ki, məsələ nə yerdədir. Mənim indi siz dediyimi də götürüb orada verərsiniz, o da düz fikir yaratmaz. Problem yoxdur, ancaq hər halda siz də bir jurnalist deyək də belə bir hüquq müdafiəsiz kimi istəyərsiniz ki, sizdə dəqiq məlumatlara əsaslandır və ən azı öz imicinizə xələl gəlmək üçün dəqiq məlumatlara əsaslı şəkildə sizdə nə isə yayıb edəsiniz, düzdürmü? Təbii ki. Ona görə mən sizin nömrəni verirəm, sizlə əlaqə saxlayarlar. Oldu, müəllim, təşəkkür edirəm. Buyurun, sağ olun.